Füyuzat TV-də xəbər vaxtıdır. Gürcüstanın başnaziri İrakli Kubakidze prezident Salome Zurabişvilini ölkədə nümayişlərə səbəb olan xarici təsirin şəffaflığı qanununa veto qoyaraq bütün müzakirə yollarını bağlamaqda ittiham edib. Kubakidze paytaxt Tbilisi-də Nazirlər Şurasının iclasının açılış mərasimindəki çıxışında ölkədə baş verən prosesləri dəyərləndirib. Zurabişvilinin qanuna veto hüququndan istifadə etdiyini və beynəlxalq tərəfdaşlarla müzakirə və danışıqlar üçün bütün yolları bağladığını bildirən Kubakidze deyib. Beynəlxalq tərəfdaşlarımıza təklifimiz fikirlərimizi uzlaşdırmaq üçün müzakirə etmək idi. Lakin Salome Zurabişvili sağlam müzakirə üçün bütün yerləri bağlayaraq qanuna sərt veto qoydu. Qanunun Gürcüstanın Avropa İttifaqına inteqrasiyasına və Konstitusiyaya zidd olduğunu əsas gətirən Zurabişvili qeyd edib. Bugün Konstitusiyamıza və Avropa standartlarına zidd olan, buna görə də bizim Avropaya gedən yolumuzu kəsən qanuna veto qoydum. Veto tamamilə qanunidir və bugün parlamentdə təqdim olunacaq. Qeyd edək ki, veto qoyulan qanun parlamentdə yenidən müzakirəyə çıxarılacaq.